Salam dostlar, mən İlkin Əsədov. Bugün sizə çox belə pis xəbərlə gəlmişəm. Biraz da pis, biraz yaxşıdır. Bilirsiniz ki, bilənlər bilər, bir dəqiqə oyunu səsən. Hə. Still Bayonet oyunu var. Bilən Roblox oynayanlar bilər yəqin ki. Bu da bir gün çox nə bilim, danışa bilmədiyim əsəbdən. Bu da yəni ama nə bilmirəm, heç petlər yaxşı gələn petlər var, haqsızlıqlar var, haqlılar var məsələn. Bu da bir gün mən şey eləmişdim, PvP atırdım, bir dəqiqə. Sınbırdan danışım. Neyse, bir gün mən PvP atırdım və onda oyundan çıxdım, utdum, peti oyundan çıxdım. Bir 10-15 dəqiqə girmədim. Oyuna girdiyimdə mənim hesabıma girmişlərdi. Axırda dəfə məsələn Sebanat oynamışamsa, ondan əvvəl bir dənə də ondan sonra bir dənə də oyun oynamışdım. Amma ən axırıncı oyun Sebanat idi məndə. Dəqiqə. Hə. Sebanat idi əvvəl. Oyuna girdim, dedim yəqin online zata girməmişəm görəsən. Nəsə girdim oyuna, gördüm nə base'imdə pet var, nə base'im var. Base skinim vardı. Onlar hamısı getib. Belə şey oldum, biraz pis oldum. Petlərimiz yaxşı petlər. O qədər yaxşı deyildi. Yəni Dragon zadımız yox idi. Əsas qamımız idi, zadımız idi. Hər şeyimiz var idi. Və oyuna girdim, biraz takaslara baxdım, xalam oğullarına. Bir də aşağıda gördüm, heç takas eləmədiyim bir nəfər var. Dəqiqə, aşağı gedək. Hə, Capybara. Buna bastığımda isə çox şey gördüm. Los Tangitos, Los Mariachis 61 dənədir. TikTok sahı, Mani Pagi, Qaram. Baxın, 637 milyon var. Bir də sevgilər gördük. Bu qədər petlərimiz hamısı gedib, bu 61 dənədir. Şeydə, Sami Base'indən çıxmışdı. Sonra xalam oğlunu öz telefonuna belə baxdı. O həmin adamın arkadaşlıqlarında var idi. Həmin adamın arkadaşlarından var idi. Bu Capybara. Dekanı. Joker mənim xalam oğlum və bu Capybara dostluqlarında bir nəfər var idi. Xalam oğlum mənim kimi eləyiblər də. Yəni mən eləməmişəm ha. Baxın deyərsiniz ki, yalanını desəm abunə kasmış. Heç tanımam onu, Allahım and olsun deyəm, tanımam heç bunu kimdir. Neyse, bunun dostu, həmin o adam, mənim xalam oğluma da eyni şey eləyiblər. Sonra mənim simvolum var, ona da eləyiblər peti. Hətta ona kaşokat zat var, bir balı falan. Bu başlayan neyse. Kaşokat zazası qalmamışdı. Xalam oğluma girdi takaslara baxdı. Ən axırıncı yerdə 1.1 bu kaşokat. Kaşokat neydi? 1.1 qalam cyber. Sonra keçirəm su. Ən dəyərli pet 800 milyon şey. Kaptanı Mobi, tanktan gəldi tank. Yəni çoxlu petlər çalınmışdı hesablarımızdan və və əlavə olaraq Taco base'imiz, Putovko base'imiz falan getmişdi. Sevgilər günü base, Lucky base falan. Neyse, mən də dedim ki, bundan sonra oyunu bıraxacam, amma bıraxmadım yenə də. Çünki dedim ki, eminim şey eləyəcəm, haqsızlığa axını alacam. Baxın, hani bu? Capybaradan sonra sağ olsun qardaşım da mənə boş petlər verdi. DJ Panda gəldi. O qədər petlər gəldi ki, məcbur oldum. Çikletə də gəldi ki, eləyim 100 milyon eləyim. Baxın, ən axırda bu da 105 milyon DJ Panda ilə çikletə alaraq Esok'dan DJ Panda tarasladım. Və çiklet və bunlar heç. DJ Panda'nı çox dəyərli Django Taro petinə takasladım. Bu peti dedim neynəyəcəm və bir nəfər sonra dəqiqə çox getdik deyəsən. Hə. Sonra bir nəfər Taco Base'ini keçir əzmin su ilə Noeltero idi. Sonra mən də Lagrande'yə bunları takasladım. Sonra isə bir nəfər mənə dostluq atdı və Django Taro'ya qalanımdan tanktan verdi. Mən də qəbul elədim. Axırda da Çikletə Noeltero, Kokos Mango. Sonra xalam oğluna keçirəm, sonra index falan verir. Yəni bizə indi 2 dənə keçir var. Və mən ancaq takas eləyə eləmədim. Yəni indi base'imi göstərəcəm sizə. Xalam oğlunda base çox yaxşı. İndi şəkilləri göstərəcəm. Biz çox yaxşı petlərimiz olub. Baxın. Bunların hamısını mən hamısını deyəndə baxın gəlin belə. Bu iki peti, bu iki pet, bu petlər mən PvP'də tutmamışam. Gəlin belə deyək. Bu peti şey eləmişəm. O təzə gələn QM1-də. Qalan petləri takaslamışam. İndi DJ Panda'nı PvP'də tutdum. Yəni bunlar bot petlərdə 179 milyon. Qalxa.
Los 25. Bunu da mən şeydən çalmışam. Futbolun Scatini, 67. Aslında bezim dolu idi 67-dən. DJ Pan da tutmuşam. Guat tutmuşam. Los no Mayapso. Və bu da bir dənə esokumuzu şey göstərdim bir sizə. Takasdan eləmişəm. Bu iki peti isə Zidane eləmişəm. Bunu PvP tutdum. Hər qədər sevinmişdim ondan da. Və o qədər sevinmişdim ki, yəni o qədər petlərim yox idi ki, sevindim. Amma indi xalam oğluma bayaq baxın göstərim indi. İndi bu saniyə oyundaydı. Çıxdı. Keçiyoruz. Çıxırsa kapitan Gülün, Skatini tantan. PvP üçün. O da mənə PvP tutduğu petlər göstərdi. Yox, Kakas Mango'yu mən indeksə verdim ona. La şey Grande, Spoky Grande, Romantik Grande, Kitsura Musuru. Sonra o da mənə Romantik Grande verdim ona. Neyse belə şeylər oldu. Baxın sonra tank vermişəm. O da mənə DJ Pantı falan verib. Mən də 3 dənə. Baxın bu petləri də atmışam. İndi gəlin o bir petləri də göstərim sizə. Dostlar indi petlərimizi göstərir. Bunlar mənim petlərimdir, hə. Amma sonra baxın. İndi baxın bu qalamı xalam olma verdim kanala. Çünki PvP işlədəndə bəzən hilə sanları hilə açmayanda belə açmır da. Hilə açsalar. Mənə heç hilə zat yoxdur mən. Axırıncı dəfədən sonra hilə açmam. Nəsə keçirəm şey Kapitan Ugolini. Bunlara baxın. Çikiltələr, Taco Base, Jungle Taro dondurması budur. Baxın belə petlərimiz var aşağıda. Baxın bu da Prime dönəmimiz idi. Bax o yandakı base mənə, bu base xalam olun basedir. Petləri yazsın mənim, yazsın onun. Baxın qalamı mənim idi. Bulguro biz eventdə çıxartdıq. Christian Pegasus'da John Doe'dən takasladıq. Bunun şeydə eləmişdik. Xalam Los Cubit'də mənim idi. Bunlar bizim petlərimiz, dəyərli petlərimiz idi. Sonra gəlin belə deyək. Bu iki tankların arasında fərq nədir? Bu 795 milyon, 301 milyon Yingian kasıt. Xalam oğlum Taco eventində oyunu qurtarmışdı, Beckhams gəlmişdi, 10 dəqiqə qalmışdı. Səmcə şey eləyirdi, son snap elədi, ondan sonra 4x eləyəcəkdi. Nəsə, qurtardı şans, 4x elədi. Onda 10x şans idi, sonra 4x elədi. 10x şansını qurtarmayına 10 saniyə qala. Bir görüm əlində belə çubuqlu bir şey gəldi. Dedim, yəni şıp-şıpdır. Bir görüm səs gəldi. Mən də onun səsini azaldım. İlk dəfə səsini azaldım onun. Tank elə tank deyildi. Çıxdım yuxarı görüm yingan, 5 effekt düşdü. Heç sevilmədim, tək idim. Yolun yarısında aldım. Deyim niyə yolun yarısında? Deyərsiz axırda ala bilərsiniz. Pet gələndə elə bir şey oldu ki, telefon əvvəl çökdü. Düz bir gün pet ışınlarına axıra yaxınlaşdı. Mən bezimi keçir. Risk aldım ki getməsin pet. Gördüm 5 effekt düşüyor. Yaxşı dedim. Bu sağdakı peti isə mən şey eləmişdim. PvP'də udmuşum ilk dəfə. Mən PvP təzə atırdım onda. Təzə danışam mənmi? Təzə atırdım deyəndə şey dedim. Mən yaxşı petlərlə təzə atırdım onda. Deyəsən ikinci petim idi. Nəsə tank qoydu qarşı mən də şey elədim. Utdum 3-1. Bir tane hilə onda yox. Hilə heç var işlətməmişəm mən. Nəsə. Bu da isə Los 67. Onda xalam oğlumla biraz dalaşmışdıq. Baxın axırda Esok, Ketupat falan var görürsüz. Məndə isə şeydir. TikTok sahurundan Los 67 hamısı mənim idi. Axırda gördünüz. Bu da isə La Summa Grande 720 milyon Galaxy və getdi o da. Bu bütün bitti online gitti skemlendi. Nuclearo, Bananito, Money Pagi bundan takaslamıştım. Ve gəlir buna. Kaptan Mobil 800 milyon Poland efekti deyəsən. Tankdan gələ tank. Lost çıxırsa, Grigor Furgo, nə bilim belə bitlər. Və ən dəyərli petimiz Kaptan oynayan Servus. Baxın bu da dəqiq görsədim. Bu da mənim petim idi. Heç fikir də verməmişdim. Onda Səmin Bey, nəsə gəlmişdi. Mən getdim baxmağa. Gördüm xalam oğlum çağır məni. Gördüm Servus. Baxın, hə, əsas budur. Baxın, 1.1 bu qalam 637 mənə skəmləmişlər. 1.1 burunda xalam oğlumla skəmləmişlər. Bu petlərin hamısı skəmləndi. Hamısı skəmləndi. Heç birisi qalmadı. Qalan Petrasa, qalamda onun adı getdi, gəldi sonra təzədən nəsə bir şey oldu. Yəni boş-boşuna petlərə şey elədi. Bu petlər indi qalıbdı, indi bunu da takasladım. Yəni bu da
Yəni dostlar, demək istədiyim budur ki, yəni bu bizim Sebanot hekayəmizdir, xalam oğluna mən. Yəni bu da demək istəyirəm ki, heç kimə güvənməyin. Niyə? Məsələn, bir nəfər sizə dost dəqiqə çıxın bunun üstünə, o da rahat danışar. Çıxın bunun üstünə. Nəsə bu Allah kəsən. Hə, yəni demək ki, sizə bu bir nəfər gəlir, nə bilim, pet verir, pulsuz. Sizi sevinirsiniz, sizə dost suratı, sizə qəbul edirsiniz. Amma bir də gözlüsə həmin o dost suratınız, niyə ekran tapacağım? Hə, həmin o dost suratınız bütün petlərinizi skamləyib. Hə, yəni demək istəyirəm ki, heç kimə güvənməyin də bu həyatda, oyunda. Heç kimə güvənməyin. Niyə? Mən güvəndiyim rastgele dost suratı qəbul edim, inanırdım. Baxın, İlk vaxtda o qədər zəif idim ki, heç petim də olmadı. Adi bir dənə məsələn, bu da yoldan mitik zat gəldi la. Onu adi o qədər sevinirdim ki, dəyərli petim var. Amma gördüm ki, somada sekret zat var. Baxın, bu da əvvəllər bu hesabımızda, baxın, bu qədər petlərimiz var idi. Dönəmizat. Baxın, kediciklər, çikletela, metusella, yaramaz, arkadibus. Sekreteryalar, Lucky Block. Yəni çoxlu petimiz oldu həmişə. Baxın, bu da 30 milyon. Bu da işə özün təşkilatlıdır eventdə. Sonra eventdə belə bir şey çatdıq. Takas indeksə. Bu da işə nə deyirlər ona? Abdelhamid adlı dostumda bir nəfərə olmuşdu. Onda Paskalya eventi idi. Mən də bu qədər petin qarşılığında, bilmirəm, indi dəyərli olan məncə. Bu qədər petin qarşılığında Gilgura Fulgur aldım, onu qardaşımla təşkil etdim. Los bu Nitros'a da bu petləri takaslamışam Abdelhamidlə. Nəsə, qardaşıma da bu petləri vermişəm. Sonra qardaşım da mənə bunları verib. Yəni o vaxtda şeyə görə istəyirdim də. Nəsə bu verib, sonra mənə bunu vermişəm. Sadəcə bu effekti onda təzə gəlmişdim. Yenə Abdelhamid mən dost atdı və 21 milyon. Deyirdim ki, çox yaxşıdır. Bunda. Amma ondan sonra xalam oğlum da eventdə də qoşuldu. Mən də Mani Pagizat qazandım. Çikletə çıxartdıq sahibi. Və bu da Gizem Pro adlı hesabımızda. 7 hesabımız elədir. Çox danışmaq istəmirəm hesab haqqında. Nəsə, Los Normal Hapso, Çikletela, 6-7, Esok, Lagrande. Nə istəsən var idi. O hesab indi qalmayıb. Hesab qalmır, onun içində pet zat yoxdur. Nəsə, biz də takasladıq belə. Gilgura Fugu 290 milyon ilk yaxşı petimiz idi. Sonra bir də görüm xalamın mərdiçiyatı 506 milyon TikTok sahı. O da bilsiniz hə. Bir dəfə yoldan TikTok sahı gəldi. Onun üçün what da belə bir şey demişdim. Onda sevinmişdi həqiqətən. 3 nəfər idik. İndeksə vermişdim mən də. Bu da TikTok sahı vermişdi indeksə. Mən də bu da Mariachi ilə Lagrande vermişəm. Xalam oğluna mənə Swixo'da, Esok, nə bilim, şey vermişdi. Nəsə, mən də xalamın qızına bunlar vermişəm ki, 7 hesabımız vardı, o vaxt açıdıq ona. Nəsə, Canan 158 hesabında isə belə bir şey vardı. Biz də tez alaq hesabdan dedik ki, şey lazımlı olar. Lanetli darbe deyilən bir şey deyib, biz də verdik. Sonra isə 2 Lagrande deyə, Cadlar Bayram Beysi, xalam oğluma verdim, o da mənə verdi. Mən də təzən verdim. O da mənə təzən verdi, yəni belə bir şey deyəm. Nəsə, bu da isə PvP tutduğum, online saldım petləri. 33 milyon, 112 milyon, bütün petlərimi verirəm ona. O da mənə verdi ki, onda şey atladım, deyə bil. Neysə, bu da Cadlar Bayram Beysində isə çox yaxşı olmayan petlər verdi. Mən bilməm, yaxşıdır yoxsa. Nüklear Dinosaur, Mani Pagi 231 milyon, Los Lagrande 78 milyon, Balanito 168 milyon, Çikletaya Kulpete 109 milyon, Los Brutos. Məncə yaxşıdır, verdi. Bu da isə bilməm, yaxşıdır yoxsa yox. Mani Pagi'ni, Nüklearo, bir də Balanito. Bu üçünə getdim, Rainbow Esok aldım. Çox malam mən burada, həqiqətən malam. Burada da getdim, bütün petlər verdim xalam olmağa ki, lazım olar. Bu da mənə bütün 7 hesabındakı petlər zaten verdi. 7 hesabımızdakı petlər atırıq öz hesablarında. Burada isə bir takas elədim, bilməm, riskdir, məncə yaxşıdır. 24 milyon batır Egulu aldım. Sonra böyle 112 milyona Esok aldım, bilməm niyə. Bunlar heç. Bu da çikolata aldım Rainbow, ayda sahı verdim, indi dəyərli olan məncə. Burada isə ilk yaxşılara getdiyimiz yerlər gedir. Baxın indi.
Kambiyaso 78 milyon, Jigglypuff 290 milyon, yine Kambiyaso 210 milyon, Lavadoto 596 milyon, Jigglypuff 410 milyon, Las Spooky Grande böyle bir şey. Los Spooky Grande 100 milyon, Secretera, Esok, Six Seven Rainbow, Balanito ve Kaptanı Gullini. Bu da bunlar da keçək. Bunları da vermişik təzə. Ona debit atılır o vaxtda. Hə, bu da isə çox yaxşı çox yaxşı deməyək də. Yaxşı petlərimiz var. Tik-tak Sahur, Mietera, Chicletera, Ketbat. Mən indeksi vermişim, mən istəsəm verdim ona. Sonra burada ne bunu keçək. Burada Makarna Tuvalet diye Lagrange aldım məcburi. Burada Los 25 kişiye Esok'la Los Brutos verdim, onu da bilmem niye. Bence yaxşıdır. Burada ise çok mal bir şeylerdim. 105 milyon, bir de 10 milyonlara getirip Bananito ile Sushi'ni verdim. Çok mal. Burada da bunları aldım. 68 milyon falan. Burada ise bunlara takas edeyim. Hə. Bunlara getdim, bunları aldım. Daha 2 qatı gəldi. Lagrange'ye getdim, bunları verdim nəcəbsə. Kaptan Gullini'dən Surita. Getdim bunun şeylərə, bunu aldım. Makarna tuvaleti, estağfurullah, spagetti tuvaleti. Ve burada ise dönen hamiye Chicletera, Los Six Seven'ın, Esok, Los Six Seven'ın da 10 milyon. Burada da ben bunu takasladım. Bence yaxşıdır. Bunları vermişəm ona. Bunları vermişəm. Mani Paggy'e. Bakın burada Mani Paggy'e 80 milyon zaten vermişəm. Ayaz takipçimiz idi o vaxt. Mani Paggy'den 80'dən cıdlabadan bir sevgiler günü yaxşıdır məncə. Bunlar baş şeydir, Lucky Block. Bu da takasladıq şeyləri. Burada ise adını bilmediğim şəxsən takas elədi. Bu da çox deyəsən vermişəm, bilmem niyə. Burada ise çok yaxşı şeyler vermişlər mənə. Lagrange, Bacananı qurur, bir də sevgili günü beyisinə, şeytan kafası və cazlabanı vermişlər. Buna da Ketubat vermişdi xalım oğlum. Qarşılığında. Demişdim mənə ver, mən də sənə verəm. Bu da Chicletera sövçü aldıq. Lagrange için. 209 milyon. Bu da vermişim ona. Jigglypuff'u da vermiştim. Ketubat'la dostlar tankı bu ikinci tankın. Bu arada bir PvP tutmuşam, sonra niye deyirsən şey deyil. Dostlar burada söz deyim. Bu tanklarla o tanktan eyni deyil bu arada. Həqiqətən deyim, eyni deyil. Çünki bizim 2 dəfə şeyimiz oldu. Özü bilsən necə? Bu tanktan xalma zorunda qaldı. O tanktan isə mənim PvP tuttum. 3 birlik PvP tuttum petdi. Bu tanktan da sağ olsun mənə Sivotion vermişdi. Burada istəsiz atası. Sivotion vermişdi. Takas oldu bilmem niye. Ben de gittim. Bir de sərsi gün ben de PvP'den bir de yaptım. Tanklardan birini verdim kalmamıma. Biri bende kaldı. Bakın. Ve burada last sonumu grandeledik. Burada tüm petlerini vermem. Tanktan gələ tank eventə çıxartdı. Burada bütün petlerini verəm ona təzəm. Burada bilmem niye böyle bir şey olub. Esok falan. Nucleado. Sonra Galam. Nucleado. Galamdan Nucleado. Bakın burada çok pis. Aha. Dostlar bakın. Şimdi ben xalam oğluma verdiğim pet. Tank tank. Onu skemlenmişdi axı. Xalam oğlum mən verdiğim 2 tane tank deyil. Birini verdim xalam oğluma, skemlendi. İkinci tanktanı verdim ona. O da mən takas atdı. Jonde tank. Jonde'de burada 20 milyon var. De Chicletera sövüdə. Mən də tankı attım 7 hesabıma. Bir tankı. Sonra 7 hesabıma attığımdan sonra mən Chicletera sövüdə onu verirlər. Çox malam. Bananito Los Cupid yaxşıdır. Los Cupid'ə Bananito tank verdim. Xalama onunla mən Los Cupid 2 dənə Kaptanı Gullini. Mən də belə bir şey takas attım. Sonra tankla Kaptanı Gullini Mani Paggy'ə lazım idi onunla. Bu arada qatdım qatışdım bunda deyəsən. Yo, skemlənməmiş hə. Xalam onu skemlənməmişdi. Şey skemlənmişdi. O
Yin Yang'ı skemlenmişti. Şey takaslamıştım. Hemen yadıma düşüyor. Bak Mani Pagi lazım idi. Lagran da lazım idi. Nükleer lazım idi. Şey düzəldəcəydik biz. Onda bilmem ne düzəldəcəydik. O base gelmiş burada deyəsən şey. Burada Christian Picasso'muz olur. Mən də indeksi alıram verirəm. Appaline bu çıxalam qızıdır. Burada isə şey olur. Nükleer'a Dijon Panda, su alfa boyutu. Bir de Lagrange verir. Phantom. Burada isə Phantom'a kendiliyəm. 6-7 lazım idi. Çok lazım idi özə. Nükleer 6-7 var. Panterina Pavalino. Çok uzun eləmək istəmirəm. Tez siləm. Nəsə demək istədiyim bir şey budur ki, nə bilim. Dostlar, çoxu vaxtı YouTube'da görürəm skemlənirlər. Yəni demək istəyirəm ki, skemləndiniz, oyunu buraxırsınız. Heç vaxt buraxmayın. Mən buraxmadım. Bir gün vapşam oynamadım. Bir gün boyunca oynamadım. Bunu deyəsən çevirmədim. Hə, bir gün oyunu girmədim. Ondan sonra da yolunu girdim oyuna. Başladım ancaq PvP atmağa. Baxın, nə qədər base'im biraz pis olsa bile əsas petlər xalam oğlumdadır və xalam oğlumda 7 hesabatı. 7 hesabda atacaq, amma onu deyəməyəcəm heç kimə. Çünki şeydir, yenə skemlənmə olayı ola bilər. Yəni demək istədiyim şeydir, axşam eventdə canlı yayın açacağam. Canlı yayında petlərimizi qoyacaq 7 hesabı, onu dayandıracağım canlı yayını. Bağlamayacağım da 2 saniyədə dayandıracağım. Ya da qırağa keçəcəm, xalam oğlum eləyəcək özü. Yəni demək istədiyim şey budur ki, bütün petlərimizi hesab atırıq ki, skemlənməyək. Sağ olun. Akşam eventdə görüşənədək. Bəlkə akşam eventdə biz şey eləyəcəm. Neçə vaxt gözlədiyim. Tank elə tankı şey eləyəcəm. Aramızdan bir nəfər verəcəm. Yəni demək istəyirəm, şanslı olsanız tank kazanarsınız. İzlədiyiniz üçün təşəkkür edirəm. Like atıb abunə olmayı unutmayın. Sağ olun.